Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan qısa birinci videomuzu çəkirik. Ona görə qısa çəkirik ki, biz inşallah bir neçə dəqiqədən sonra, yəni burada çəkilişimizi qısa edərək Hacı Qabul rayonuna gedəcəyik. Gedişimizin məqsədi, dünənki çəkilişimizdə özünüz gördünüz, şahid oldunuz, bizim xeyriyyəçi qardaşımız, Hacı Rasim qardaşımız. Şəhid ailələri üçün hər zah yardımları edirdi və orada bir şəhid oğlu bizdən motosiklet istədi. Var olsun bizim Hacı Qabullu qardaşımız dərhal çəkilişə baxandan sonra bizdən xahiş etdi ki, gəlib Hacı Qabuldan bizim ünvanına məhz o şəhidin oğlu üçün motosiklet apararsınız. Biz də inşallah burada Emin qardaşı lentə götürüb və yola düşəcəyik Hacı Qabul rayonuna. Deməli, Emin qardaş kimdir dəyərli izləyicilər? Çoxlarınız bilirsiniz, bilməyənlər üçün xatırlatma edirəm. Emin qardaş Bərdə rayonunun Uğurbəyli kənd sakinidir. Biz bu qardaşa 2 il ərzində bir neçə dəfə yardım etmişik. Yardımımızın məqsədi odur ki, Emin qardaşımız Bakı şəhərində Məştağada müalicə alır Əsəd dispanserində və bu müalicənin alınması üçün Emin qardaşın ümumilikdə ay ərzində 300 manat vəsaitə ehtiyacı var, yəni gedib, gəlmək, yol pulu daxil olmaqla, dava dərman olmaqla. Var olsun böyük ailəmizin xeyirxah insanları bir neçə dəfə qeyd etdiyim kimi, Emin qardaşın müalicəsi üçün maddi yardımlar edibdir, yenə yardımlar edilibdir, gecə canlı yayımımızda da qeyd etdim. 70 manatımız var idi, 500 rublda adını çəkilməsini istəməyən qardaş yolladı. 50 manat Boeing təyyarəsinin pilotu və 20 manat isə Zamin qardaşımız yollamışdı. Hal-hazırda 82 manata qədər əlimizdə vəsaitimiz var. Bizə yerdə qalır 218 manat. Bu günlərim xahiş edirəm böyük ailəmizdən, bax bu çəkilişi izləyən qardaş bacılardan imkan daxilində 218 manat. Yəni Emin qardaşın bax bir ay rahat, bir ay sərbəst, bir ay anasını, atasını incitmədən yaşaması üçün Emin qardaşı cəm şəkildə 218 manat vəsait lazımdır ki, biz də bu vəsaiti cəmləyək, 300 manat edək və Emin qardaşımız gedib müalicəsini alsın. Rəfqaqla, sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gördük sizi. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, Emin qardaş. Mən də çox razıyam. Emin'in neçə dəfə o adını çəkdiyin şəxslər əyağa durğuzublar, biraz yoxsuzluqdan əziyyət çəkirindi. Müalicəsi davam eləməlidir. Köməkliklərinə görə onlara indidən bəhər başdan təşəkkür eləyirəm. Sağ olsunlar, cibləri dolu olsun. Allah onları bizim üstümüzdən əskik eləməsin. Təşəkkür edirəm, minnətdaram. İnşallah, Emin qardaş, yəqin ki, bugün günün sonuna qədər qeyd etdiyimiz, yəni qeyd etdiyimiz 218 manat gələr və biz sabah həmən vəsaiti sizə təqdim edərik, gedib müalicənizi alarsınız. İnşallah, inşallah. Rəfqa xala, həkim deyir, hava qədər bu müalicə getməlidir. Müddəti var mı, yoxsa müddətsizdir? Yox, müddət belə var ki, ağır müalicələr çox götürür. 7 ildir bu xəstədir. Nədən yaranır xəstəlik? Valla, sinir sistemi, nə bilim, idarə etməni itirdi, əsəb pozğunluğu evdən gedirdi. Nə bilim, həftələrlə, Gürcüstandan, Zaddan, Lənkərandan tapıb gətirirdi. Valla, sağ olsun Lənkəranlı qardaşlarımız da o cənub bölgəsində olanlar tapdılar. Amma elə bil, deyə bilmiş də telefon nömrəsini, adımızı, valideynlərin adını tapdılar, gətirib özümüzə təhvil verdilər. Sağ olsun onları hamı ilə bərabər, sizlə bərabər. İndi də həkim deyir ki, bir müddət getməlidir. Bunun elə ayı olub 1000 manat, bütün millət kömək eləyib, cəmaat kömək eləyib bizə, qohum millət, nə bilim, kənd, çayxanalarda yığılıb. İndi də yüngülləşibdir. Hər ayı 1000 manat, 800 manat, nə bilim, 900 manat belə buna müalicə götürmüşük. İndi yüngülləşib 300 manatdan getmək də, gəlmək də, indi mən də qabaq işləyirdim sahələrdə zadda, indi şəkər xəstəsiyəm, imkanım yox deyil, gedə bilmirəm. Ona görə o imkanı şəxslərdən kömək istəyirəm ki, bir müddət. Həkim deyir, yaxşı olacaq. İnşallah. İnşallah, yaxşı olacaq, amma bir müddətdə, bir iki il, üç il belə davam eləməlidir. Ancaq sinir sistemi pozulmuşdu, idarə etməni itirmiş. Yaddaş pozğunluğu da yaddaş pozğunluğu, hə, gedirdi evə qayıda bilmir. Deməli, Lənkərana nə ilə getmişdin? Yadında qalıb? Yox. Heç birisi yadında deyil, Elşin, heç birisi. Gedirdi, amma qayda bilmirdi. Elə qalmışdı orada dənizin qırağında, neçə dəfələrlə. Gürcüstanda. Gürcüstana sərhəddə adlayıb. Sərhəddə adlamışdı o yüzə, Mosta adlamışdı. Orada elə bil,
baxıblar ki, aralıdan bilinir də ruhi xəstə adam cəlb eləyir. Bir dənə bir qardaş zəng vurdu, dedi bu bir oğlan uşağı gəlib bura. Haradasa bir 4 il bundan qabaq hələ. Dedi ki, bizə dedik xəstədir, buraxma. Amma elə bir sağlam vaxtı xarici pasport zad var idi. Yaxşı, özü ilə aparmışdın pasportunu da? Özü ilə aparmışdı. Elə şifonerdən götürüb həmin pensiyaya giymişdi, onun cibində idi. Gedib orada adlamışdı, orada saxladılar bir gün. Səhərsi getdik, gətirdik, sağ olsunlar. Həmişə də yardım eləyiblər, həmişə köməkli eləyiblər. Ancaq gedib geri qayıda bilməyib. Biz də aparıb malcə elətdim şey, ancaq Məştəğadadır. Nihat həkim var orada, sağ olsun. O çox yaxşı malcə eləyir buna, belə döldü. Yəni, elə olub ki, əlim bağlamışıq, skor gəlib qapıdan götürüb rəisin köməkliyi ilə evdən çıxıb gedib televizora vermişik, axtarışa vermişik. Rəisin əli ilə ambulans gəlib aparıb Bakıya, Məştəğaya. Yəni, biz deyilməyib də hökumət aparıb. Amma sağ olsunlar, köməkli eləyiblər, malcəsi gedib, yaxşı olub hələ davam eləyirik. İnşallah yenə onlar dəyərli izləyicilər, sizə bir Emin qardaş haqqında bir əhvalat danışım. Deməli, Emin qardaşın ağrılarının möhkəm bir vaxtıdır. Dəhşət dərəcədə Emin qardaş möhkəm ağrıyır. Bu ərəfədə isə Rəfqə xala, yəni Emin qardaşın atası Şahlar əmi bizə müraciət etdi. Biz gəldik ilk dəfə, yəni birinci səfər çəkdik Emin qardaşı və getdik, çəkilişimiz efirə getdi. Çəkilişimiz efirə getdikdən təxminən bir saat sonra bizə deməli, Bərdar rayonunun Mollalı kəndindən Rusiyada yaşayan bir xeyriyyəçi qardaşımız zəng vurdu. Deməli, o qardaş da həmən kənddə, yəni Mollalı kəndində digər bir fiziki qüsurlu Emin qardaş var. Ona bir neçə dəfə bizim əlimizlə yardım edibdi. Deməli, Emin qardaşa da həmən ərəfədə 300 manat lazım idi. Yəni, demişdiniz 300 manat. Deməli, nəysə, qardaş bizə zəh vurdu. Bizə, deməli, 20 min rubl vəsait yolladı. Yəni, 420... 408 manat. 408 manat, Bəli, qeyd etdi ki, bunu, baxın, bu vəsaiti aparıb Eminə çatdırarsınız. Mən də sevinə-sevinə dərhal da kameranı götürüb və gəldim. Emin qardaşı tapdım, yəni restoranda. Anası orada qab yuyur, Rəfqə hala. Nəysə, uzun sözün qısası, sevinə-sevinə bu vəsaiti verdim və verən kimi də elə dərhal da səhəri tezdəndən Emin qardaşı apardılar Bakıya, Maliziyə. Və səhərsi çəkilişimiz efirə gedəndə həmən qardaşımız, xeyriyyəçi qardaş bizə zəng vurdu ki, Elşən qardaş, bəs sən göndərdiyim 408 manatı kimə verdin? Dedim, əlbəttə ki, Eminə verdim. Dedi, hansı Eminə? Dedim, bəs Şahlar əminin oğlu Eminə. Qardaş isə qeyd etdi ki, mən onu Mollalı Eminə yollamışdım. Nəysə, uzun sözün qısası, sağ olsun o qardaş da, yəni 2000 rublu yenidən köməkli elədi və bir neçə qardaşlar da köməkli elədi. Emin qardaşın da bu yolla, bu qismətlə bir qurs malicəsi düzəldi. Yəni bu Allah qismətidir, Emin qardaş. Yox, Elşad, çox köməkli eləmişsən, sağ ol. Halalınız olsun. Onların üzrünü görməsəm də sağ olsun onlar. Biz də səni tanıyırıq, sənin vasitənlə gəlir o pul, sağ olsunlar. Buradan çox minnətdarlıq eləyirəm onlara. Sana da Emini çox durğuzmuşsuz əyəqə. Lazımdır, bəli. Belə Emini çox durğuzmuşsuz, sağ ol. İnsanlara əl atmaq lazımdır. İndi də bir həftədir yatmır. Və yuxu sistemi pozulub. İndi həkiminə zəng elədim, dedi, imkan daxilində gətir. Valla, Allah and olsun, bu dəqiqə üstümdə pul yoxdur. Bu dəqiqə o 200 manat, 300 manatı verərəm. Keçən dəfə də heylə oldu, səhvələ məhzələ. 300-ü verdim, hələ 70 manatda əlavə gəldi. İndi bizdə qeyd etdim, izləyicilərimizə bir daha qeyd edim. Deməli, 70-82 manat vəsaiti var, qalıb yerdə 218 manatı. İnşallah gələr o da. 218 manatımız qalıb, onsuz da gələcək, mən şübhə eləmirəm ki, gəlməyəcək. Sadəcə olaraq, bu dəqiqə üstümdə pul olmadığı üçün mən sizə pul verə bilmirəm ki, sabah aparın. Amma mən sabahlarım, sabaha qədər bir təhər, Emin qardaş, səbrinə biraz hakim ol. Sabah yəqin ki, mən gecə qayıdacam Hacı Qabuldan. Sabah gün ortaya qədər bankdan pulu götürüb, çatdıracam. Bir sürü gün Allahın köməkliyinə apararsınız. İnşallah, əziz qardaşlar, demirəm, kom göndərin, demirəm, 50 manat göndərin, demirəm, 100 manat göndərin. Elə kimin gücü nəyə çatır, dönə-dönə xahiş edirəm, 5-10 manat arası
kimin imkanı çatırsa yollayın, qoy emin qardaşımız əziyyət çəkməsin. Həm özü əziyyət çəkir, həm valideynləri əziyyət çəkir. Yaşayış şəraitdə göz önündədir, yəni şəraitsiz bir evdə yaşayırlar. Yəni bu da əlavə bir əziyyət olmasın bu aliyə. İnşallah bu ümidlə ayrılıb, bu ümidlə çəkilişimiz sona çatdırır və Hacı Qabul rayonuna yola düşürəm. İnşallah mən ümid edirəm ki, Hacı Qabul rayonuna çatmamış elə bu dəqiqə qardaşlar, elə bax bu dəqiqə qardaş çəkilişə baxan kimi öz dəstəyini edəcək. Mən isə ikinci çəkilişi Hacı Qabul rayonunda edəndə o artıq qeyd edəcəm ki, bəli, Emin qardaş üçün nəzərdə tutulan vəsait yığıldı və göndərildi. Çox sağ olun Rəfiqə xala, Emin qardaş, çox sağ ol. Allah özü şəfa versin inşallah. Allah sizi eldən əskiyə. Sağ ol cümləmizlə. Belə dəyərli izləyicilər, əziz böyük ailəmiz, çəkilişimizi sona çatdırdıq. Qeyd etdim çəkilişimizin qısa olmasını. Hacı Qabul rayonuna gedirik şəhid övladı üçün motosiklet gətirməyə. Onun üçün də çəkilişimizi qısa etdi. İnşallah Allah qismət etsə Hacı Qabul rayonunda da çəkilişimiz olacaq və gecə gəlib canlı yayın masajı, canlı yayın vasitəsilə sizlərlə bir yerdə. Hər birinizdən dönə-dönə xahiş edirəm ki, məhz bu videonu paylaşasınız. Məhz bu videonu tüm qruplara paylaşasınız ki, Emin qardaşım bax bu durumunu hər kəs görsün və imkanı olanlar dəstək olsunlar. Sağ olun, minnətdaram hər birinizə.